Eksklüziv olaraq mən Mir Cavid Masallıdan bir əskərin qəmli hekayəsi. Bir gün əskər ailəsinə zəng gəlir. Evdə bir əhval-ruhiyyə yüksəlir ki, bizi də kimsə yadasalmış. Bizdə də bir gün telefon çalarmış. Burda bir şey qaçılmazdı nəzərdən. Bilmirəm sevincdən yoxsa kədərdən ayaqlar titrəyir, əllər titrəyir. Gecə vaxtı zəng. Xeyr olsun deyir. Ana nəhayət dəstəyi götürür. Bu səs övlad səsidir. Kök səslətir. Mənim gözlərimin çırağı oğlum. Yığılan evimin dayağı oğlum. Anan qurban olsun sənin səsinə. Məni tənha qoyub qam məhəbbəsinə niyə məni göz yaşlı boyurdum? Sən bucür ananı necə qıyrdın? Bir zəng Bir məktub, ya bir kəsdən xəbər edə bilməzdinmi bu günə qədər? Övlad kövrək səslə deyir: "Ana can, heçsür xəbər edə bilmədim, inan. Bir bəlalər gəldi ki bu başıma. Hələ rəhmetdi tavlı gənc yaşıma. Nə isə, şükür hər şey yaxşıdır indi." Bir günüm qalıb, o elə çətindir, sanki bir il qalıb sabaha qədər. Səbr et, mən evə gəlim sabah səhər olanları bir-bir edərəm izah. Ey görən, Hasan açlar bu sabah. Övlad bitirər bitirməz sözləri, ana elə sevinir ki, gözləri sevinç yaşları ilə dolur, ağlayır. Ancaq özünü bir təhər saxlayır ki, övladın narahat olmasın, qoy. Gözləri intizarda qalmasın, qoy. Bu anda övlad dinlənir. Anacan, bir söz deyim, amma dinlə sanacan. Ana buyur deyir. Övlad danışır. Danışdıqca qalbi yanır, alışır. Bir ana, bir dostum var, təəssüf başına iş gəlib, deyil təsadüf. Bir ayağı yoxdur, bir qolu yoxdur. Yazğım gəlir, çıxış yolu yoxdur. Bir kəsi də yoxdur ki, dursun yeyə. Tək ümidi mənə qalıbdır deyə. İstəyirəm onunla mən ikimiz sabah xidmətdən Evə yollanaq biz. Dey bilim, razılıq verilsənmi? Mən bu işi tutum, ana dillənir, sən tək gəl oğlum. Neynəyirsən şikəstdir. Bizim öz dərdimiz özümüzə bəstdir. Getsin başına çaura qılsın özü. Gəlib burda narahat edər bizi. Oğlan donub qalır bir an yerindən tərpanı bilmir ah çəkir dərindən və deyir gözəl xanım anam mənim nə desən odur canım anam mənim anam son sözüm mənim budur sənə sabah gələcəm o doğma məskənə o cür gələcəm evə inşallah nəcür yazıbsa qismətində Allah deyib Sağollaşır ana ilə nəvlad. Daxilən qoparır ürəydə fəryad. Ah çəkib götürür kağız parçasın. Son məktubun yazır. Qoyur imzasın. Askər eyləməzdən əvvəl intihar. Dir bağışla ulu pərverdigar. Mənə bir vaxt can vermişdin əmanət. Mən bacarmadım ələdim xəyanət söyləyərək qəsd eləyir canına səhər taubutda gəlir unvanına bir ananın cavan bir oğlu ola evin aman zaman bir oğlu ola o da bədbəxt edə əli ilə özün gözü yaşlı qoya bir ana gözü E, bu dərdi danışmaqla bitirmək mənzə mümkün deyil. Ancaq ki görmək lazımdır bu fəlzəni göz ilə. Anlamaq gərək bir acı sözlə həyatda gör nələr baş verə bilər. Halbısa zamandır. Hər kəsə gəlir. Övladının son məktubunu bu an gətirib anaya verir bir cavan ana bu məktubu götürüb ələ oxuyur məktubda yazılıb belə mən idim ayağı qolu olmayan çavrəsiz bir çıxış yolu olmayan ümidim cumanım anamdır dedim tək sə anam sənə idi ümidim Sən də qırdın küsmüş ümidlərimi. Yerə vurdun küsmüş ümidlərimi. İnan, zaman dayanmışdı o saat. Səni bir də etməmək üçün narahat ən doğru çıxış yolum axtarırdım. Cah susub, cah Allah'a yalvarırdım. Başqa bir yol tapa bilmədim seçim. Bir yol vardı. Ölüm, Ölüm zəhrin içim. Ölüm zəhrin onuncun içdim ki mən bu yolu ona görə seçdim ki mən ömürlük narahat etməyim səni. Mənim gözəl anam bağışla mə. Mənim gözəl anam bağışla.